لا إله إلا الله العظيم الحليم، لا إله إلا الله رب العرش العظيم، لا إله إلا الله رب السماوات والأرض ورب العرش الكريم. Ey Rabbimiz, bu gecədə bəndələrindən kimsə nə istəsə ver, heç kimsənin duasını geri çevirmə, kimsənin əlini boş qaytarma. Ya Rabbəl Aləmin, ətəynəkə müstəğfirin, günahlarımızdan bağışlanma diləyərək qapına gəldi. Rabbənə ətinə fid dunya həsənətən və fil axirət həsənətən və qinə əzəbənnər. Ey Rəbbimiz, bizə dünyada da axirətdə də gözəlliklər ver, salamatlıq ver, bizi cəhənnəm əzabından qoru. Subhanək ya fəricəl həm, ey sıxıntıları aradan qaldıran, sən Pakistan müqəddəssən, bütün sıxıntılarımızı aradan qaldır. Ya Ərhəmər Rahimin, bizim zəifliyimi, acizliyimizi görürsən, bizim acizliyimizə görə, zəifliyimizə görə bizə rəhm eylə. Ya Həyyu ya Qayyum, nəd'uka bismikəl azim, sənin əzəmətli adlarınla sənə dua edirik. Ya Səməd, ya Latif, valideynlərimizi cənnətdə Peyğəmbərimizlə bir yerdə elə. Gözəl qəlb ver bizlərə, qəlbimizdən imanı, sənin sevgini, qəbr rahatlığını alma. Allahumma lək əsləmnə, biz sənə iman gətirdik, biz sənə təslim olduq, sənə iman gətirdik, sənə təvəkkül etdik, sənə döndük. Əntəl həyyü lədi lə yamud, sən əbədi yaşayansan, sən ölməzsən, bütün insanlar isə öləndir. Allahım, qapına gəldik, aciz bəndlərin olaraq, aç rəhmət qapılan üzümüzə bu dəyərli gecədə, Qədir gecəsində bütün dualarımızı qəbul eylə. Allahumma ya mən alal arşi istəvə və ya mən xalqa və qaddarə fəhədə və ya mən ədhəkə və əbkə və ya mən əzzə və zəllə. Qəlblərimizə sevinc verən sənsən. Qəlblərimizə sevinc ver. Halımızı görürsən, acizliyimizi də görürsən, günahlarımızı da bilirsən. Acizliyimizi etiraf edərək qapına gəldik. Qəbul eylə bizləri. Sən də bizi qovsan, kim bizə sahib çıxar ki? Səni zikr etmək qəlblərin qidası, gözlərin nurudur, həyatın nurudur. Bizləri səni zikr etməkdən məhrum eyləmə. Səni zikr etməkdə yardım eylə bizlərə. Qəlblər sənin sevginlə rahatlıq tapar. Sənin sevginlə həyat tapar. Biz də sənin qapına gəldik. Sənin üçün axıdan göz yaşları ilə qəlblərdə sevinc artar. Sənə səcdə edilməklə izzətli olar insan. Bizləri və övladlarımızı sənin sevginlə məhrum etmə. Sənə səcdələnlərdən eylə. Sənə səcdələnən ayırma bizləri. Sənə səcdə halında qoğuşmağı arzusundayıq. Sonumuzu gözəl eylə. Ey Rəbbimiz, səni sevənlərin, sənin qorxudan titrəyən qəlblərin gecəsidir bu gecə. Bu gecə bizləri sənin rəhmətini qazananlardan eylə, ey Rəbbimiz. Amin. Sənsiz qəlblər rahatlıq tapmır. Sənə bağlı olmayan qəlblər əsl məhrumdurlar. Sənsiz həyat çox çətindir. Qəlblərimizi səndən ayırma. Ya sururəl əbidin, ey abidlərin sevinci, və ya həbibə təibin, ey tövbə edənlərin sevgisi. Ya qurrətə aynil arifin, ey ariflərin göz nuru, əlaçsızların çarəsi, ilahımız, sənsiz bütün sevinclər keçib gedər. Sənin təklinə inanıb, sənin Rəbbimiz olduğumuzu bildiyimiz üçün, sənə etibar etdiyimiz üçün gəlmişik qapına. Bu gecədə geri çevirmə bizləri. Və ya əkrəməl əkrəmin, bəzən həyat başımızı qatıb, unutdurub bizə, amma yenə də bilir ki, sənin qapın acizlərin üzünə açıqdır. İlahımız, bu gözəl gecədə sənə dualar edirik, sənə sığınırıq. Qəlblərimiz sınıq halda, göz yaşları ilə əllərimizi açıb qapına gəldi. Dualarımızla səmanın qapılarını döyürük. Qəbul eylə dualarımızı. Amin. Hamı, böyük, balaca, cavan, yaşlı, hamımız səndən bu gecə bir istəyimiz var. Ətiq riqabənə minənlar, bizləri cəhənnəm atəşindən azad eylə. Yə həyyü, yə qəyyum, yə dəl cəlali vəl ikram. Məğriblə məşriqin arası uzaq olduğu kimi, cəhənnəm atəşini bizlərdən uzaq eylə, ey Rəbbimiz. Amin. Ey Rəbbimiz, sən bəndələrinə dost olansan, köməkçi olansan, imdadına yetişənsən, biz də sənin qapına gəldik. İmdadımıza yetiş, dualarımızı qəbul eylə. Ey Rəbbimiz, övladı olmayanlara gözəl evladlar bəxş eylə. Amin. Ey Rəbbimiz,
səndən mərhəmətə layiq olan əməllər sahibi olmağımızı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyirxa işdən pay əldə etməyi, cənnətinə nail olmağı, cəhənnəm ateşindən qurtuluş diləyirik. Ey Rəbbimiz, mal dövlətimizi övradlarımızı çoxalt və bizə bəxş etdiklərini bərəkətli elə, ömrümüzü sənin itaətinə keçirməklə uzat, əməllərimizi gözəlləşdir. Sənin mərhəmətin diləyirik, bir göz qırpına bilə bizi öz ixtiyarımıza buraxma, bütün işlərimizi səhmana sal, səndən başqa ibadlə haqq məbud yoxdur. Nehmətin dayanmasından, bəxş etdiyin salamatlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırıq. Ey göylərin və yerlərin nuru, ey Samad, bütün kainat sənə möhtacdır, sən isə heç nəyə möhtac deyilsən, qapına gəldik. Aç bizlərə rəhmət qapılarını, dualarımıza cavab ver. Səndən hidayət, sənin qorxunu, iffətli və zəngin olmağımızı diləyirik. Bu mübarək gecədə etdiyimiz bütün günah dualarımızı qəbul eylə. Amin. Ey Rəbbimiz, bizlərdən lütfünü əsirgəmə, bizə olan nemətlərini artır, bizlərə xeyirxa işlər sahibi olmağı nəsib eylə. Amin. Bütün işlərdə aqibətimizi yaxşılaşdır, dünya rüsvayçılığından və axirət əzabından qoru bizləri. Amin. Ya Latif, Ya Allah, Ya Rəhmən, Ya Kerim, Peyğəmbərin Məhəmməd s.ə.v-in səndən istədikləri bütün xeyirləri istəyir, sığındığı şərlərdənsə sənə sığırıq, kömək istənməyə layiq olan sənsən, bəndlərinə zamin olan yalnız qüdrət sahibi sənsən. Ey Rəbbimiz, səndən dərgahında ad sanımızı ucaltmağını, işlərimizi səhmənə salmağını, qəriblərimizi təmizləməyini, zinadan qorumağını, qəriblərimizi nurlandırmağını, günahlarımızın bağışlamağını və cənnətin ən yüksək zirvələrini istəyirik. Ey Rəbbimiz, bu gözəl gecədə kimlər sənə nə dua edirsə, kimin nə sıxıntısı varsa aradan qaldır, bütün duaları qəbul elə, Ya Rəhmən, Ya Rəhim, Ya Şafi, xəstələrimizə şəfa ver. Amin. Bizləri pis xəstəliklərdən qoru, dünyasını dəyişmiş bacı qardaşlarımızın, atanalarımızın yerini cənnət eylə, bu dəyərli gecədə onların qəbirlərini nurla doldur. Amin. Ey Rəbbimiz, bizə yardım eylə, bizi zəif buraxma. Amin. Bizi məğlub olmuş vəziyyətdə buraxma. Amin. Ey Rəbbimiz, səni şükrədən, səni xatırlayan, səndən qorxan, sənə boyun əyən, itaətkar, təvazükar, etdiyi günahlardan peşmançılıq çəkən, günahları tərk edərək səni itaətinə qayıdaraq tövbədən kəslərdən eylə bizləri. Amin. Tövbələrimizi qəbul eylə, günahlarımızı bağışla, dualarımıza cavab ver. Ey Rəbbimiz, acizliyimizi bilirsən, bu yalvarışlarımıza cavab ver. Ey qəribləri yönəldən Rəbbimiz, qəriblərimizi sənə itaətin üçün yönəlt. Ey Rəbbimiz, acizlikdən, tənbəllikdən, qorxalıqdan, qocalıq dərdindən, paxıllıqdan, o cümlədən qəbr əzabından, həyat və ölümün fitnəsindən sənə sığınırıq. Həyatımızın zəmanı olan dinimizi kamil elə, yaşayışımızın əsası olan dünyamızı səhmana sal, qayıdış yerimiz olan axirətimizi yaxşılaşdır, həyatı bizim üçün hər bir xeyir işdə artım elə. Ey Rəbbimiz, qapına gəldik, aç bizlərə rəhmət qapılarını, dualarımızla qapını döyürük. Sən bizim ruzlərimizi bol eylə, evladlarımızı gözəl eylə, əxlaqlı eylə, tərbiyəli eylə, kimin sıxıntısı varsa sıxıntılarını aradan qaldır, Amin. Evlənmək istəyən gənclərimizə yardım eylə, Amin. Ailələrinə qovuşmaq həsrətində olanları ailələrinə qovuşdur, Amin. Qapılarını aç. Amin. Ey Rəbbimiz, bizim bu gözəl vətənimizi qoru, Amin. Bizim dövlətçiliyimizi qoru, Amin. Düşmənlərimizin hilə və fitnələrindən qoru bizim gözəl vətənimizi. Ölkəmizdə həmişə əminəmanlıq içində olsun, müstəqilliyimiz daimi əbədi olsun. Amin. Düşmənlərimizin həsədindən qoru. Amin. Ölkəmizə şər istəyənlərin özlərini öz şərlərində boğ. İmkan vermə onlara. Amin. Bu gözəl vətənimizdə sənə dualar edirik, sənin adını ucaltırıq, namazlar qırırıq, dualar edirik. Məscidlərdən sənin adın ucalır, oruclar tuturuq. Ölkəmizi fitnə vəsadlardan qoru. Amin. Nimətlərimiz həmişə bol olsun. Amin. Üç rəngli bayrağımız həmişə yüksəklərdə dalğalansın. Amin. Arzumuz odur ki, gün olsun, o gözəl torpaqlarda, Qarabağda sənə dualar edək. Amin. Allahım, ölkəmizin uğurları daha da çox olsun, Amin. Daha da böyük uğurlara imzalar atılsın. Amin. Dövlətçiliyimizə şər istəyənlər öz şərlərində boğ, arzuları qəlblərində qalsın. Amin. Ey Rəbbimiz, biz sənə dualar edirik, dualarımızı qəbul elə, sənə qarşı gözəl zəndəyi, güvənimiz tamdır, Sənə güvəndi, etibar etdi, təvəkkül edib, sənə gəldi. Öz rəhmətinlə, ya Ərhəmər Rahimin, bizləri mərhum etmə. Amin. Amin.